Salam, Kanal 13 Efrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. İllərdir davam edən mübarizə qismən də olsa qələbə ilə yekunlaşdı. Yeni dərs ilindən etibarən İranda məktəblərdə Azərbaycan dili tədris olunacaq. Şərqi Azərbaycan üzrə təlim təhsil şöbəsinin müdürü Cəfər Fəşai deyib ki, Azərbaycan dilinin tədrisi həftədə 3 dəfə keçiriləcək. İranda məktəblərdə Azərbaycan dili tədris olunacaq. Şərqi Azərbaycan üzrə təlim təhsil şöbəsinin müdürü Cəfər Paşayı deyib ki, İranın Təhsil Nazirliyinin orta məktəblər üçün hazırladığı xüsusi proqrama əsasən, yerli xalqın öz dilində təhsil almaq istəyi nəzərə alınaraq, Şərqi Azərbaycan əyalətindəki məktəblərdə bundan sonra Azərbaycan türkçəsində də dərslərin keçirilməsini qərar alıblar. Paşayının sözlərinə görə dərslər 23 sentyabrdan etibarən tədris olunacaq və həftədə 3 saat olacaq. Bugün Bakı Apellyasiya Məhkəməsində Gəncə işi ilə bağlı növbəti məhkəmə prosesi keçirilib, 8 nəfərlik qrupun cəza müddəti azaldılıb. Gəncə işi üzrə növbəti Apellyasiya Məhkəməsi keçirilib, məhkəmədə 8 nəfərlik qrupun işinə bağlı və verilən cəzalar azaldılıb. Valideynlər verilən qərardan razı deyirlər və bildirirlər ki, yaxınları günahsızdır. Qeyd edək ki, məhkəmədə jurnalistlərin iştirakına icazə verilməyib. Dən qabaq tutublar, çağırılır da çay içdikləri yerdə, bəyəm ona cinayət gəl deyirlər. Sən niyə gəlmirsən? Düşər Gəncəyə. Mən kimim istəyəndə Gəncəyə də gedirəm, Qubaya da gedirəm, Qızara da gedirəm. Buna görə məni həbs eləməlidirlər. Oğuzda neçə ili çox yıb var? 2 il, 2 il oldu ay. Oğuzu harda tutublar, necə tutublar? Gəncədə balam, Gəncədə çay içdiyirdi, xan bağında oturub çay içdiyirləri yerdə gəlib tutublar ki, niyə Zümqayıtdan Gəncəyə gəlmişsən? Saat 11-də, 9 saat qabaq. 10 saat, 9 saat mitingdən qabaq. Mitingdə olanları bıraxdılar evə, elədilər 2 il bunları. Mənim də 2 qardaşımdır, özü də birinci qrup əlildir, birisi yoxdur, şikəst adamdır. 2 oğlu var, ikisini də haqqına haqq yerə tutublar. Heç bir günahı olmadan tutub aparırlar uşaqları. Deyirsiniz, niyə Gəncəyə gəlmişsiniz, gəzməyə gəlmişsiniz, həmən gün, imeyini həmən gün. Onu bəhanə ediblər, yalanan uşaqları tutub, ikisini də basıblar içəriyə. İndi də heç nahaq yerdən 6 il birinə, 5 il birinə vermişdilər. İndi göyə azaltdılar, 2 il, 6 ay birini elədilər, 1 il, 6 ayda birini elədilər. Neçə nəfərlik qrup idi ki? Qrup deyirlər, onlar 4-4. Yox, indi məhkəmədə. Məhkəmədə 8 nəfərdilər. 8 nəfərdilər. 8 nəfər çay içdikləri yerdə. Çay içdikləri yerdə olmayıblar. Onlar dostlar, məhəllənin bir donub, bir padiyəzin uşaqlardırlar. Onlar yeyib içməyə gedirmişlər, gediblər xan bağına. Orada səhər-səhər düşdüklərinə görə, axşam gecə saat 12-də çıxıblar da şəhərdə. Yemək yeri axtarıblar. Bunlar da qrajdan formada polislərə yaxınlaşıblar. Polislərə deyiblər ki, biz yemək yeri istəyirlər, abed eləməyə. Onlar da deyiblər ki, şey deyər, gəlin gedə sizə göstərəcək. Aparıblar planlıbları bölməyə, şöbəyə. Şöbədə də heç nə. Döyüblər və hər şeyi boyunlarına qoyublar, yalanlar göbular, mitingə gəliblər, nümayişə gəliblər. O adına uşaqları birinci 15 sutka, sonra yenə təzən 15 sutka, sonra evlərdə 4 ay, elə-elə yavaş-yavaş uşaqları 1-2 aydır türmədə sürdürürlər. Şişəs qardaşım 200 dənə uşağı peredasi daşıyır. Belə işi heç kim götürməz haqsızlığa. Nə bilim, müdaxırı nətər olacaq, bilmirəm. Bir yer uzun qardaşıyım, Hacı Yılqar Sərtoğlu. Mənim qardaşım, dibim oğlu Rəcəbov Səbuli ilə, gözümüzü ilə gediblər Gəncə ayın 10-da. Çay içdiyi yerdə tutublar. Ədalətsiz məhkəmə 7 il vermişlər, bunlar da yenilirlər 2 il, 6 ay. Bu yazıq Yunus Səfərovu kim döyüb o şəkilini paylaşmışlar, onları elə içəri basmaq lazımdır. Bizim kimi günahkar çayda içənləri yox, çay içənləri basmaq lazımdır. Bu hamısı ilə qurulanma bir şeylər. Hamısını basırlar yalandan içəri, hamısı tavşırılmış qərarlardır ki, icra edirlər. Heç bir yəni, qərarsız, mərəsiz basırlar, budur da, qərar verilibdir belə olmalı, belə. Çay içəni 2 il, 6 ay, şeydir. Biz təşəkkür edirik sizə, sizin kimi jurnalistlərə, media, yəni sizin bir əməlləriniz ki, bunlar geri yaradır maddə bunlar. Yoxsa bunlar üçün onları yumuşaqlamaqlar deyil, gənc analarına, Sevinç xanım başqa olmaqla təşəkkür edirik. Azərbaycanda və dünyada anormal istilər davam edir. Havaların kəskin isti keçməsi güclü meşə yanğınlarına səbəb olub. Şəki rayonunun meşə massivində də güclü yanğın olub. Yanğını söndürmək üçün əraziyə helikopterlər cəlb olunub.
Salamlar izləyicilər, biz hal-hazırda Şəki rayonundayıq. Bildiyiniz kimi bugün səhər saatlarından Şəki rayonunun Kosalı kəndində və Xızı rayonunda meşədə güclü yanğınlar baş verib və biz hal-hazırda Şəkidəki yanğın ocaqlarına gəlmişik. Bildiyiniz kimi bir çox saytlarda, APA-da və digər saytlarda yanğının söndürüldüyü barədə məlumat olsa da hal-hazırda Fövqəladə Hallar Nazirinin helikopterləri əraziyə cəlb olunub yolda. Yanğın söndürən maşınlarla biz onlarca yanğın söndürən avtomobillə qarşılaşdıq. Hal-hazırda yanğın davam edir. Yanğının mərkəzinə, meşəlik hissəsinə bizi yaxınlaşmağa çəkilişə icazə verməsələr də biz uzaqdan çəkilmiş görüntüləri sizlərə təqdim edirik. Gün ərzində də yeni kadrlarla, yeni görüntülərlə son məlumatlarla sizin qarşınızda olacağıq. Dünən Gürcüstanın Abxaziya vilayətində prezident seçkiləri keçirilməsi ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda Abxaziyadakı prezident seçkiləri qondarma adlandırılıb və nəticələrinin tanınmadığı deyilib. Azərbaycan Xarici İşlər Nazirliyi Gürcüstan Abxaziya bölgəsində avqustun 25-dən keçirilən prezident seçkisinə münasibət bildirib. Xarici İşlər Nazirliyi məsələ ilə bağlı bu gün avqustun 26-sında bəyanat yayıb. Bəyanatda deyilir: Azərbaycan Gürcüstanın suverenliyini və ərazi bütövlüyünü dəstəklədiyini bir daha təsdiqləyir və Gürcüstan Abxaziya bölgəsində keçirilmiş qondarma prezident seçkilərini, həmçinin onların nəticələrini tanımır. Azərbaycan Xarici İşlər Nazirliyi Abxaziya məsələsinin beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq sülh yolu ilə həlli üçün danışıqların davam etdirilməsinin vacib olduğunu hesab edir. Abxaziya Gürcüstanın şimal-qərbində yerləşən bölgədir. 1992-ci ildən etibarən baş verən münaqişə nəticəsində Gürcüstanın nəzarətindən çıxıb Abxaziyanı Rusiya və ona müttəfiq olan bir neçə ölkənin çıxmaqla Azərbaycan da daxil bütün başqa dövlətlər Gürcüstanın əyaləti kimi tanıyır. Abxaziyanın və Cənubi Ossetiyanın ərazilərinə Gürcüstan nəzarət edə bilmir. Gürcüstan hökuməti, ABŞ və Avropa Birliyi onu Rusiyanın işğal etdiyi ərazi kimi qiymətləndirirlər. Prezident İlham Əliyev Alaşükür Paşazadəni anadan olmasının 70 illiyi və fəaliyyətinin 40 illiyi münasibəti ilə Heydər Əliyev ordeni ilə təltif edib. Azərbaycan Prezidenti İlham Əliyev Şeyx Hüsam Allahşükür Paşazadə ilə bağlı sərəncam imzalayıb. Sənədə əsasən Allahşükür Paşazadə Heydər Əliyev ordeni ilə təltif edilib. Azərbaycan Respublikasında dövlət dil münasibətlərinin formalaşması, milli həmrəyliyin və mənəvi əxlaqi dəyərlərin bərqərar olması sahəsində xüsusi xidmətlərinə görə Şeyx Hüsam Allahşükür Paşazadə Heydər Əliyev ordeni ilə təltif edilsin. Avqustun 8-də Rusiyanın Alxangis vilayətinin hərbi bazasında baş verən partlayışda radiasiya sızıntısı aşkarlanıb. Beynəlxalq nüvə sınaqlarına qadağa müqaviləsi təşkilatı qəzadan sonra nüvə radiasiyasının yayıldığını açıqlamış, lakin Rusiya bunu təkzib etmişdi. Bəzi ekspertlər hətta Rusiyada ikinci Çernobil hadisəsi olduğunu iddia edir. Rusiyanın şimalındakı bir hərbi bazada keçən ay baş verən partlayışdan sonra aparılan araşdırmaların ilkin nəticələri açıqlanıb. Araşdırmanın nəticələri xeyli qorxuncdur və bəzi mütəxəssislərin fikrincə Rusiyada ikinci Çernobil hadisəsi yaşanıb. Rusiya rəsmilərinin bölgədə apardıqları araşdırmaların nəticələri də bu qorxunc iddiaları təsdiqləyir. Araşdırmaların ilkin nəticələrinə görə hadisə yerində radioaktiv izotoplara rast gəlib. Həmin radioaktiv izotopların strontium, barium və lathanum olduğu bildirilir. Məlumata görə, radiasiya sızıntısı ilə müşahidə olunan partlayış Rusiyanın Alxanski vilayətinin Severlovski şəhərindəki bir hərbi hissədə yaşanıb. Partlayışdan sonra ərazidə radiasiyalı bulud meydana gəlib. Bölgədəki radiasiya səviyyəsinin qısa bir müddət üçün yüksəldiyi və təkrar normala döndüyü bildirilir. Amerikada 9 ildir ki, davam edən məhkəmə nəhayət ki, yekunlaşdı. 2010-cu ildə qaldırılmış Amerikanın erməni lobbisinin 1915-ci il soyqırımı iddialarına ABŞ Apellyasiya Məhkəməsi tərəfindən rədd cavabı verildi. Məhkəmə işi siyasi məsələ olduğuna görə ləğv edib.
2010-cu ildə qaldırılmış Amerikanın erməni lobisi 1915-ci il soyqırım iddialarına ABŞ Apellyasiya Məhkəməsi tərəfindən rədd cavabı verilib. Erməni lobisi 1915-ci il soyqırım qurbanlarının ailələrinə təzminat və torpaq iddiaları birmənalı şəkildə ləğv edilib. Qeyd edək ki, 2013-cü ildə Kaliforniya 1-ci dərəcə məhkəməsinin Türkiyə əleyhinə verdiyi qərardan sonra erməni lobisi Amerika Apellyasiya Məhkəməsinə müraciət etmişdi. Amerika məhkəmələrində 9 ildir davam edən məhkəmə prosesində erməni mənşəli Amerika vətəndaşları Osmanlı İmperatorluğu tərəfindən 1915-ci il hadisələri zamanı ailələrinin mal və ərazilərinin zəbt edildiyini, xəzinə və dövlət bankları lehinə haqsız qazanc əldə edildiyini iddia edirdilər. Türk bankları tərəfindən müdafiə edilən məhkəmədə Amerika hüquq sistemində yer alan 1976-cı il tarixli əcnəbi vətəndaşların suveren hüquqları qanununa əsas göstərilərək iddianın əsasız olduğunu bildirmişdi. Digər tərəf isə bu qanunun cəmiyyətin ticarət fəaliyyətlərinə dair istisna hökmlərin icra edilməsinin beləliklə xarici dövlət və bankların məsuliyyətə cəlb edilə bilməsinin mümkünlüyünü iddia edirdi. Nəhayət 9 illik aradan sonra məhkəmə Türkiyə lehinə qərar çıxardı və iş siyasi məsələ olduğuna görə ləğv olundu. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif bazar günü gözlənilmədən Fransada G7 samitinin keçirildiyi Biarritz şəhərinə səfər edib. Onun bu gözlənilməz səfəri hər kəsi təəccübləndirib, xüsusilə də Trumpı. Görünür, Macron samitə İran rəsmisini dəvət etməklə Trump və Zərif arasında soyuq buzlar əritməyə çalışır. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif bazar günü gözlənilmədən Fransada G7 samitinin keçirildiyi Biarritz şəhərinə səfər edib, lakin onun ABŞ nümayəndələri ilə görüşləri planlaşdırılmayıb. Zərifin ABŞ prezidenti Donald Trumpın 7-liyin digər ölkələrinin liderləri ilə görüşdüyü Biarritzə gəlişi təəccüb doğurub. Trump İranın baş diplomatının Fransaya səfərini şərh etmək istəmir. Zərif Biarritzə Fransa prezidenti Emmanuel Macronun xahişi ilə gəlib. Macron Trumpın Tehranla 2015-ci ildə İranın nüvə proqramının məhdudlaşdırılmasını nəzərdə tutan beynəlxalq razılaşmadan çıxmasından sonra İran körfəzində yaşanmış gərginliyi İranlı həmkarı Həsən Ruhani ilə müzakirə edib. Fransa prezidenti Zəriflə samitin açılışından əvvəl cümə günü Parisdə görüşüb və şənbə günü samit iştirakçıları ilə İrana dair qızğın fikir mübadiləsindən sonra onu Biarritzə dəvət edib. Trump və Zərif arasında mümkün görüş barədə suala cavab verən Fransalı diplomat bu mərhələdə görüşün planlaşdırılmadığını deyib. Lakin ABŞ-ın Maliyyə Naziri Stephen Trumpın İranla danışıqlar üçün ilkin şərtlər qoymadığını qeyd edib. Macron beynəlxalq sazişi xilas etməyə səy göstərir, lakin Trump Fransa liderini Vaşinqtonla danışıqların mümkünlüyü ilə bağlı İrana qarşıq siqnallar göndərməkdə ittiham edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.